Mediamen jurnalistika məktəbi layihəsi başa çatıb. Mətbuat Şurasının təşkilatı dəstəyi ilə reallaşan layihədə məqsəd jurnalistikanın sirlərini öyrənmək istəyən gənclərə yardım göstərməkdir. Layihədə 20 gənc iştirak edib. Prezident Administrasiyasının sektor müdiri Vüsal Quliyev dövlətin daim gənclərə dəstək olduğunu vurğulayıb və bu cür layihələrin əhəmiyyətindən danışıb. Tədbirdə bildirilib ki, təlimlər 3 ay müddətində davam edib və sonda gənclərə sertifikatlar verilib. Eyni zamanda ölkənin bir sıra aparıcı media qurumları layihəyə informasiya dəstəyi veriblər.